Salam, hörmətli tələbələr. Mən Məmmədova Səidə, Sumqayıt Dövlət Universiteti Biznesin Təşkili Menecment Kafedrasının baş müəllimi. Bugün sizinlə menecment fənindən, menecment sistemində, marketing mövzusunda söhbət edəcəyik. Marketing özü, ümumiyyətlə, bazar şəraitində inkişaf etmiş ölkələrdə marketing idarə etmənin aparıcı bir funksiyası kimi araşdırılır. Marketing təşkilatın bazar və istehsal strategiyasını istehlakçıların tələbinin ödənilməsi ilə müəyyən edir. Marketing özü ingilis sözü olub bazar mənasını verir. Yəni bu, bazar və satış sferasında fəaliyyət deməkdir. Lakin marketing daha geniş anlayışdır. O demək olar ki, idarə etmənin bütün sahələrini əhatə edir. Və idarə etmə üzrə mütəxəssis olan Peter Drucker yazır ki, marketing bütün iqtisadi sahəni əhatə edir. Onun məqsədi müştərini elə dərk etməkdir ki, əmtə və xidmətlər sonuncuya tamamilə mütənasib olsun və özləri özlərini satsınlar. Marketingdə bazarın müfəssəl öyrənilməsi, həmçinin bazara aktiv təsir göstərilməsi, tələbatların və alıcı üstünlüklərin formalaşdırılması əsas kimi götürülməlidir. Marketingin inkişaf konsepsiyası özünü istehsalın təkmilləşdirilməsi, məhsulların təkmilləşdirilməsi, kommersiya amillərinin intensivləşdirilməsi, istehlakçının marketingi və sosial-etik marketing konsepsiyalarının inkişafında tapmışdır. İstehsalın təkmilləşdirilməsi konsepsiyasının əsas mahiyyəti müəssisənin istehsal güclərinin imkan verdiyi məhsulların istehsalı, istehsal prosesinin təşkilinin təkmilləşdirməklə onların qiymətinin aşağı salınması və bunun sayəsində rəqabət üstünlüyünün əldə edilməsi, satış həcminin artırılmasında təşkil edir. Burada bazarın əsas xüsusiyyəti tələbə nisbətən təklifin, istehlakçıya nisbətən istehsalçının üstün mövqeyə malik olmasıdır və bu bazarda istehsalçı tərəfindən idarə edilə bilən əsas amil təklifin həcmidir və məhsula tələb yalnız qiymətin səviyyəsinin dəyişdirilməsi ilə yaradılır və eyni zamanda tənzim edilir. İkinci konsepsiya olan məhsulların təkmilləşdirilməsi konsepsiyasında əsas mahiyyət ondan ibarətdir ki, burada istehlakçılar keyfiyyəti və texniki parametrləri yüksək olan məhsullara daha çox üstünlük verirlər və onları almağa hər zaman çalışırlar. Bu baxımdan da istehsalçılar daima məhsulların texniki və onların istismar parametrlərini yaxşılaşdırmağa, keyfiyyətini yüksəltməyə, onu yeni istifadə sahələrinin aşkar edilməsinə diqqət yetirirlər. Və bütün bunların sayəsində də məhz satış həcminin artırılmasına, eyni zamanda mənfəətin yüksəldilməsinə deməli, imkan yaradılır. Kommersiya amillərinin intensivləşdirilməsi konsepsiyasında isə onun əsas xarakteri xüsusiyyəti ondan ibarətdir ki, burada istehsalçılar rəqabət mübarizəsində, eyni zamanda satışın həcminin yüksəldilməsində istehsaldan kənar və qeyri-qiymət amillərindən daha çox, yəni məhsulların reklamına, satışın həvəsləndirilməsinə, satış və bölüşdürmə şəbəkələrinin yaradılmasına və onların təkmilləşdirilməsinə, eyni zamanda istehlakçılara təsir etmənin digər amillərindən istifadə etməyə başladılar. Daha düzgün desəydik, yəni istehsalçının bazar fəaliyyəti müvəffəqiyyətlə həyata keçirilməsi, bazarı ələ keçirmək və tələbat yaratmaq imkanları, kommersiya amilləri eləcə də onların intensivləşdirilməsi ilə əlaqələndirilirdi. Dördüncü konsepsiya olan marketing konsepsiyası burada artıq bazarın, istehlakçının, tələbatının, eyni zamanda alış motivlərinin və onların davranışlarının öyrənilməsi və bu tələbatı rəqib müəssisələrə nisbətən daha dolğun ödəyə bilən məhsulların istehsal edilməsi, müəssisənin resurslarının və imkanlarının bazar tələbatına daha effektiv uyğunlaşdırıla bilməsi ideyası təşkil edir. Və bu konsepsiyanı tətbiq edən müəssisələr bütün bunlarla yanaşı istehlakçılara təsir etmək, satışın həvəsləndirilməsi və istehsal edilmiş məhsullara tələbatı yaratmaq imkanlarını, eyni zamanda istiqamətləri, tədbirlərini də həyata keçirirlər.
Sosyal etik marketing konsepsiyasında isə burada marketing fəaliyyətinin cəmiyyət tərəfindən qəbul edilmiş sosyal etik və ekoloji normalara və standartlara əməl etməklə, eyni zamanda istehlakçıların müəssisənin və bütünlükdə demək olar ki, cəmiyyətin mənafeyini uzlaşdırmaqla həyata keçirilməsi nəzərə tutur. Sosyal etik marketing konsepsiyasının bundan öncəki konsepsiyalardan fərqləndirici xüsusiyyəti ondan ibarətdir ki, marketingin əvvəlki konsepsiyalarında müəssisənin iqtisadi marağı və onun təmin edilməsi marketing fəaliyyətinin özəyini, əsasını, hərəkət verici qüvvəsini təşkil edirdisə, sosial etik marketing konsepsiyasının başlıca məqsədini cəmiyyətin uzun müddətli marağının təmin edilməsi və bu maraqla müəssisənin istehlakçının marağının uzlaşdırılması təşkil edir. Marketing fəaliyyətinin həyata keçirilməsində bir sıra anlayışlardan istifadə olunur ki, həmin anlayışlara ehtiyac, tələbat, tələb, məhsul, sövdələşmə, mübadilə və bazar aiddir. Ehtiyac nədir? Ehtiyac insanın yaşaması, fəaliyyət göstərməsi üçün nəyisə çatışmadığını hiss etmə duyğusudur. Ehtiyaclar əsasən maddi ehtiyaclara və mənəvi ehtiyaclara ayrılırlar. Maddi ehtiyaclara insanın yeməyə, paltara, istiliyə və s. olan ehtiyacları aid edilir. Mənəvi ehtiyaclar isə insanın ünsiyyətə, biliyə, özünü təsdiq etməyə olan ehtiyaclara ayrılırlar. Lakin marketing fəaliyyətində əsas diqqət məhz maddi ehtiyaclara yönəldilir. Yəni, ehtiyaclar mütləq insanın təbiəti ilə bağlıdır. Tələbat insanın dünya görüşünə, onun şəxsiyyətinə, həyat tərzinə və s. xüsusiyyətlərinə uyğun olaraq özünə məxsus forma alan və ödənilməsi zəruri olan ehtiyacdır. İnsanlar bütün bu, deməli, qeyd edilən xüsusiyyətlərdən asılı olaraq özlərinin ehtiyaclarını müxtəlif olan məhsullara, tələbata transformasiya edirlər. Məsələn, hər hansı bir insanın qidaya, yeməyə olan ehtiyacını bir çox insanlar bir fincan kofe ilə, digərləri isə müəyyən təamlarla və yaxud da xörəklərlə təmin edirsə, bu artıq onların deməli, özlərinə məxsus olan xüsusiyyətlərindən irəli gələn bir ehtiyacdır. Tələb. Tələb isə onu iki formada təsnifləşdirirlər. Birinci olaraq alıcılıq qabiliyyəti olan tələbatlar və tələbatın ödənilməsi üçün həyata keçirilən konkret fəaliyyətdir. Hər ikisini ümumiləşdirərək belə bir fikir söyləyə bilərik ki, tələb alıcılıq qabiliyyəti ilə möhkəmləndirilmiş tələbatdır. Məhsul və yaxud da əmtə adlandırılır. Yəni, o təbiət tərəfindən hazır şəkildə verilən insan əməyi ilə yaradılan və istehlakçıların hər hansı tələbatının ödənilməsi məqsədi ilə bazara təklif edilən bütün predmetlərdir, maddi nemətlərdir. Yəni, istehlakçı məhsulu əldə etməklə hər hansı bir tələbatını ödəyə bilər və yaxud da hər hansı bir problemini həll edə bilərdir. Sövdələşmə bu prosesdə ən azı iki tərəfin marağı və onlar arasındakı saziş şərtlərini, onların reallaşdırılması vaxtını və yerini nəzərə tutan ticarət əməliyyatıdır. Mübadilə isə məhz bazar subyektləri tərəfindən bazara təklif edilən məhsulların, eyni zamanda xidmətlərin mülkiyyət və ya sərəncam vermək hüququnun dəyişdirilməsi üçün zəruri olan sövdələşmənin həyata keçirilməsi prosesidir. Və mübadilənin baş verməsi üçün o bir sıra şərtlərə cavab verməlidir ki, həmin şərtlərə əsasən mübadilə prosesində ən azı iki tərəf olmalıdır və onların hər biri mübadilə etmək üçün nəyəsə malik olmalıdırlar. İkinci, bir tərəfin malik olduğu məhsul istehlak xüsusiyyətinə və ya dəyərliyinə görə digər tərəfin məhsulundan fərqlənməlidir. Mübadilə iştirakçılarının malik olduqları məhsul digər tərəf üçün maraq kəsb etməlidir. Mübadilə hər iki tərəf üçün faydalı olmalıdır. Yəni, o hər bir tərəfə malik olduğu dəyərdən artıq dəyər əldə etməyə imkan verməlidir. Mübadilə nəticəsində hər tərəfin əldə etdiyi faydanın həcmi ona çəkilən xərclərdən böyük olmamalıdır və hər bir tərəf özü malik olduğu məhsula sərəncam vermək hüququna malik olmalıdır.
Mübadilə azad və könüllülük prinsipi əsasında həyata keçirilməlidir və hər iki tərəf mübadilənin həyata keçirilməsinə könüllü şəkildə razı olmalıdırlar. Və hər bir tərəf öz məhsulunu digər tərəfə çatdırmaq və ya kommunikasiya həyata keçirmək imkanına malik olmalıdır. Və sonuncu elementi olan marketingin bazar elementidir. Bu, bazar ümumiyyətlə hər hansı bir tələbatın ödəmək və yaxud da problemini həll etmək məqsədi ilə məhsul alan alıcıların və həmin tələbatı ödəmək üçün bazara məhsul təklif edən satıcıların məcmusu və yaxud da ki, məhsulların mübadiləsini və ya sövdələşməsini həyata keçirdiyi yer və məkandır. Marketingin məqsədi, funksiyaları və prinsipləri. Marketingin məqsədi dedikdə bu fəaliyyəti həyata keçirməklə müəssisənin nəyə nail olmaq istəməsi və bu fəaliyyət nəticəsinə nə əldə etmək istəməsi başa düşülür. Bunlara uyğun olaraq marketingin məqsədlərini aşağıdakı kimi təsnifləşdirilir. Strateji məqsədləri və taktiki məqsədləri. Marketingin strateji məqsədi istehlakçıya yönümlülük, istehlakçının və cəmiyyətin tələbatının ödənilməsi şərti ilə mənfəət əldə etmək və daha səmərəli marketing tədbirlərinin həyata keçirməklə müəssisənin başlıca məqsədinə nail olmasıdır. Marketingin taktiki məqsədində isə məhz strateji məqsədlərə nail olmasını təmin edən məqsədlər aid edilirlər. Marketingin məqsədlərini nail olunması üçün onun bir sıra vəzifələrini yerinə yetirilməlidir. Və ümumi götürdükdə marketingin vəzifəsi tələbatın elə səviyyəsinin və bu tələbatın verilməsinin elə vaxtını və xarakterini müəyyən etməkdir ki, o, qarşıya qoyulan məqsədə yüksək səmərəliklə nail olmağa imkan versin. Bu baxımdan marketingin vəzifəsini əsasən 3 qrupda təsnifləşdirmək mümkündür. Birinci olaraq müəssisənin bazar fəaliyyətinə aid olan vəzifələr, hansı ki bu vəzifələr tələbatın ödənilməsi və tənzimlənməsi ilə əlaqədardır. İkinci, müəssisənin özünə aid olan vəzifələr və bu vəzifələr müəssisə qarşında qoyulan məqsədə nail olmağa imkan verən siyasətin və maraqların uzlaşdırılması ilə əlaqədar olur. Və üçüncüsü isə ətraf mühitə və ictimai qurumlarla əlaqədar olan vəzifələrdir ki, bu vəzifələrdə marketingin cəmiyyət və ətraf mühit qarşısında sosial məsuliyyətinin həyata keçirilməsini təmin edir. Marketingin funksiyaları isə qarşıya qoyulan məqsədlərə nail olmaq üçün marketing prosesində həyata keçirilən ixtisaslaşmış fəaliyyət növləri və bu cür fəaliyyət növlərinin kompleksi başa düşülür. Və marketingin funksiyaları özü ilkin funksiyası kimi onun marketing tədqiqatları funksiyasını adını çəkmək olar ki, bu funksiyanın əsas məqsədi istehlakçının tələbatına, alış motivləri və davranış tərzinə, ödənilməmiş tələbatlar və tələbatların ödənilməsi səviyyəsinə, marketing mühiti, bazarın forması, məhsul və sahə quruluşuna, satışın həcmini və onun bazar payına, eyni zamanda məhsulların bölüşdürülməsi, satış kanalları, reklam fəaliyyəti, rəqiblər və rəqabət mühitini, qiymət və onların dəyişmə meyillərini və s. haqqında informasiyaların toplanması və tədqiqatların aparılmasını kəsb edir. İkinci funksiyası kimi məhsul çeşidinin planlaşdırılmasıdır və marketingin bu funksiyası çərçivəsində müəssisənin məhsul siyasətinin hazırlanması, istehsal edilən və gələcəkdə istehsal edilməsi nəzərdə tutulan məhsul növlərinin və onların çeşidlərinin müəyyənləşdirilməsi, məhsulların texniki istismar, funksional, estetik və digər parametrlərinin istehlakçıların tələbatlarına uyğun olaraq hazırlanması, yeni məhsulların yaradılması, məhsulun rəqabət qabiliyyətini yüksəldilməsi üzrə tədbirlərin hazırlanması və onların həyata keçirilməsini nəzərdə tutur. Məhsulların bölüşdürülməsi və satışı funksiyasında isə məhsulların bölüşdürülməsi, onların istehsalçıdan istehlakçıya çatdırılmasını həyata keçirir və bu funksiya məhsulların bölüşdürülməsi və satışı siyasətinin hazırlanması, satış və bölüşdürmə kanallarının seçilməsi, ticarət bölüşdürmə şəbəkəsinin təşkilini, müxtəlif satış kanalları vasitəsilə məhsulların satışının təşkilini,
məhsulların nəql edilməsini, onların ambarlarda yerləşdirilməsi, ehtiyatların həcminin müəyyənləşdirilməsi və s. əməliyyatlar daxil olunur. Reklam və satışın həvəsləndirilməsi marketingin 4-cü funksiyasıdır və bu funksiya daxilində də həyata keçirilən fəaliyyət növlərinin məqsədi istehlakçıya təsir etməklə onu daha çox məhsul almağa təhrik etmək və bunun sayəsində də satış həcminin artırılmasından ibarətdir. 5-ci funksiyası isə qiymət qoyma. Bu funksiya demək olar ki, marketingin ən çətin və mürəkkəb funksiyası hesab olunur. Çünki burada məhsulun qiyməti bir tərəfdən istehsalçıya öz xərclərini ödəməklə yanaşı mənfəət əldə etməsinə imkan verməli. Digər tərəfdən isə bazar subyektlərinin mənafeyini ödəyən eyni zamanda alıcıya daha az xərclərlə daha çox miqdarda məhsul almağa imkan verməlidir. Marketingin idarə edilməsi funksiyasında isə əsasən marketingin idarə edilməsinin təşkili, marketingin idarə etmə strukturunun müəyyənləşdirilməsi və onun təşkili, idarə etmənin müxtəlif səviyyələrində marketing planlaşdırılması, marketing proqramlarının tərtib edilməsi, marketing nəzarət sistemi, müəssisənin marketing bölməsinin fəaliyyətinin qiymətləndirilməsi və s. aid edilir. Marketing funksiyalarını yerinə yetirərkən bir sıra prinsiplərə əməl etmək lazımdır və bu marketingin prinsipləri dedikdə marketingin əsasını təşkil edən, onun mahiyyətini və təyinatını açan müddəalar, hallar və tələblər başa düşülür. Və marketing fəaliyyətinin həyata keçirilməsində nəzərdə tutulan prinsiplər əsasən aşağıdakılardır. Birinci, təsərrüfat qərarlarının qəbulu zamanı istehlakçıların tələbatlarının və onların alış motivlərinin, tələbin və bazar konyunkturasının, müasir vəziyyətinin və inkişaf dinamikasının aşkar edilməsi, onların nəzərə alınması. İkinci, istehsalın bazarın tələbatına, tələbin quruluşuna uyğunlaşdırılması. Üç, bütün mümkün vasitələrlə istehlakçılara təsir edilməsi və tələbatın yaradılması. İstehsal satış fəaliyyətinin yüksək effektlə həyata keçirilməsi. Qarşıya qoyulan məqsədə nail olmaq üçün proqram məqsədli və sistemli yanaşma metodunun tətbiq edilməsidir. Müəssisənin ayrı-ayrı istehlakçılarının, ümumilikdə cəmiyyətin mənafeyinin uzlaşdırılması, marketing fəaliyyətinin situasiyalı təhlili, marketing fəaliyyətində insan amilinin gücləndirilməsi, bütün işçilərdə sahibkarlıq hissinin yaradılması və onlara müəssisənin məqsədinə nail olunmasında vəzifələrinin eyni zamanda oynadıkları rolun izahının edilməsi. Marketingin ümumiyyətlə müxtəlif formaları vardır ki, yəni bunlar müəssisə və təşkilatlarda istehsal satış fəaliyyətinin həyata keçirilməsində, qarşıya qoyulan məqsədlərə nail olunmasında və onların nail olunması üçün vəzifələri yüksək səmərəliklə yerinə yetirmək üçün məhz bu formalardan istifadə olunurlar. Bu baxımdan marketingin formalarının öyrənilməsi, onların konkret situasiyaya uyğun gələn marketing formalarının seçilməsi və tətbiqi mühüm əhəmiyyət kəsb edir. Marketingin formaları bazarı əhatə etmə dərəcəsinə görə, milli iqtisadiyyatın səviyyəsinin əhatə etmə dərəcəsinə görə, tətbiq edildiyi sahələrin və ya məhsulun fəaliyyətin xarakterinə görə, bazar segmentlərini əhatə etmə səviyyəsinə görə, tələbatın ödənilməsi səviyyəsinə və istehlakçılarla ünsiyyət üsuluna görə təsnifləşdirilir. Ayrı-ayrılıqda hər bir formanın özünün də müəyyən deməli, alt formaları vardır ki, hansı ki, bazarları əhatə etmə dərəcəsinə görə marketing daxili və beynəlxalq marketingə ayrılırlar. Daxili marketing dedikdə müəssisənin yerləşdiyi ölkənin hüdudları daxilindəki bazarlarda həyata keçirilən marketing fəaliyyəti başa düşülür. Beynəlxalq marketing dedikdə isə müəssisənin yerləşdiyi ölkənin hüdudlarından kənarda yerləşən və ölkə müəssisələrinin fəaliyyət göstərdiyi bazarlarda, yəni beynəlxalq bazarlarda həyata keçirilən marketing fəaliyyəti başa düşülür. Milli iqtisadiyyatın səviyyəsini əhatə etmə dərəcəsinə görə marketingin mikromarketing və makromarketing növlərini
ayrılırlar. Və mikromarketing dedikdə burada ayrı-ayrı müəssisə və kommersiya təşkilatları səviyyəsində həyata keçirilən marketing fəaliyyəti başa düşülür. Mikromarketing əsasən istehsalçının və istehlakçının mənafeyini nəzərə alır, onların uzlaşdırılmasına imkan verir. Makromarketing isə bütünlükdə ölkə və onun ayrı-ayrı regionları, zonaları səviyyəsində həyata keçirilən marketing fəaliyyətidir. Tətbiq edildiyi fəaliyyət sahəsinin məqsədinin xarakterinə görə deməli, marketingin kommersiya marketingi və qeyri-kommersiya marketinginə ayrılırlar. Kommersiya marketingi fəaliyyətin məqsədi, mənfəət, gəlir əldə etmək olan müəssisələrdə və təşkilatlara tətbiq edilən marketingdir. Qeyri-kommersiya marketingi isə məqsədi, mənfəət və gəlir əldə etmək olmayan fəaliyyət sahələrinə tətbiq edilən marketing başa düşülür. Qeyri-kommersiya marketinginə təşkilatların marketingi, ayrı-ayrı şəxslərin marketingi, ərazi marketingi, ideya marketingi aid edilir. Yəni, bu marketing formalarının məqsədi tətbiq edildiyi obyektin müsbət imicinin yaradılması, onun saxlanılması, ictimaiyyətin həmin obyektə münasibətinin yaxşılığa doğru dəyişməsi üzrə fəaliyyətinin həyata keçirilməsi başa düşülür. Bazar segmentini əhatə etmə səviyyəsinə görə marketinglər differensiallaşdırılmamış, differensiallaşdırılmış marketingə və təmərküzləşmiş marketingə ayrılırlar. Müəssisənin bazarda müvəffəqiyyətli həll edici dərəcədə bu marketing formalarının düzgün seçilməsindən və tətbiq edilməsindən asılı olur. Differensiallaşdırılmamış marketing dedikdə müəssisənin eyni bir təkliflə bazarın bütün segmentlərinə, onun istehlakçılara müraciət etməsi və onları ələ keçirməyə cəhd etməsi başa düşülür. Differensiallaşdırılmış marketingin əsasını isə istehlakçıların alış motivlərindən, onların davranış tərzlərindən və digər əlamətlərin asılı olaraq segmentlərə bölünməsi və müəssisənin məhdud sayda bazar segmentində fəaliyyət göstərməsi ideyası təşkil edir. Təmərküzləşmiş marketing isə müəssisənin marketing fəaliyyətinin yüksək alıcılıq qabiliyyəti olan və az öyrənilmiş, eyni zamanda məhdud sayda istehlakçıları olan segmentlərdə, subsegmentlərdə cəmləşməsini və həmin segmentin tamamilə və yaxud onun bir hissəsinin ələ keçirilməsini nəzərdə tutur. Tələbatın ödənilməsi səviyyəsinin asılı olaraq marketingin isə formaları aşağıdakılardan ibarətdir. Bunlara konversiya marketingi, yəni bu bazarda müəssisənin məhsuluna neqativ tələbat olduğu halda tətbiq edilir. Həvəsləndirici marketingdən isə istehlakçılar müəssisənin məhsuluna maraq göstərmədiyi halda tətbiq olunur. İnkişaf edən marketing. Bu marketingin forması isə müəssisənin məhsuluna potensial tələbat olduğu halda tətbiq edilir və vəzifəsi də potensial tələbatı real tələbata çevirməkdən ibarətdir. Remarketing. Bu marketing forması bazarda müəssisənin məhsuluna tələbatın aşağı düşməyə başladığı halda tətbiq olunur və məqsədi bu yaranmış vəziyyətin aradan qaldırılması və heç olmasa onun aşağı düşmə tempini azaltmaqdan ibarətdir. Sinxron marketing. Bu marketing formasında isə müəyyən amillərin təsiri nəticəsində müəssisənin məhsuluna tələbatın həcmini ilin dövrləri üzrə ciddi tərəddüd etdiyi halda tətbiq edir və vəzifəsi bu tərəddüdün səviyyəsini azaltmaqdan ibarətdir. Sabit marketing. Bu marketing forması bazarda tələblə təklif arasında tarazlıq olduğu halda təyin edilir. Və onun da vəzifəsi məhz bu tarazlığın pozulmasının qarşısının alınması üzrə tədbirlərin həyata keçirilməsindən ibarətdir. Demarketing, bu marketing forması marketingin tələbatın deməli, həcmi təklifin həcmindən çox olduğu, yəni satıcı bazarının mövcud olduğu və müəssisənin bu tələbatı ödəmək imkanı olmadığı halda tətbiq olunur. Əsas məqsədi isə müəyyən tədbirlər vasitəsilə həmin tələbatın həcmini azaltmaqdan ibarətdir. Və 8-ci forması olan əks təsirli marketingdir. Bu marketingin əsas
Məqsədi insanın sağlamlığına, ətraf mühitə mənfi təsirin göstərən məhsulların istehsalı və satışı zamanı tətbiq edilir ki, və əsas vəzifəsi də bu məhsullara tələbatın azaldılması və yaxud da həmin məhsulların vurduğu ziyanın səviyyəsini göstərməkdən ibarətdir. İstehlakçılara ünsiyyət üsuluna görə marketing aktiv və passiv formalara bölünürlər. Aktiv marketing istehlakçılara təsir etmənin daha aktiv formalarından, birbaşa marketingdən, telemarketingdən, konferans və seminarlardan, geniş əhali kütləsi arasında sorğuların keçirilməsindən, potensial müştərilərlə fərdi ünsiyyətdən və s. istifadə etməklə onların məhsul almağa təhrik edilməsini nəzərdə tutur. Passiv marketing isə məhz passiv ünsiyyət vasitələrindən istifadə etməklə, həmçinin mətbuatda müəssisənin cari və perspektiv fəaliyyəti haqqında, onun təklif etdiyi məhsul və xidmətlərin üstünlüyü və səmərəsi haqqında məqalələr çap edilməsi, müəssisənin fəaliyyətinə aid olan hesabatların hazırlanması və s. vasitəsilə istehlakçılara təsir etməni nəzərdə tutur. Bununla da menecment fənni haqqında mühazirələrimiz sona çatdı. Sağ olun, hər birinizə uğurlar arzularım.